1 aprel 2021-ci il tarixindən itibarən Bakı və Sumqayıt şəhərlərində Abşeron rayonunda rəsmi qeydiyyatda olan əhali icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olan 2550 sayda xidmətdən istifadə edəcək. Bu məqsədlə sözü gedən ərazilərdə icbari tibbi sığorta çərçivəsində fəaliyyət göstərəcək dövlət tibb müəssisələrində hazırlıq işləri davam etdirilir. Burada əsas məqsəd elektron informasiya sisteminin tətbiqi, eyni zamanda ilkin səhiyyə xidməti ilə poliklinik xidmətin və eyni zamanda stasionar xidmətin ayrılmasıdır. Belə ki, qəbul şöbəsinin bazasında yaradılan təcil yardım bölməsində artıq dünyanın inkişaf etmiş ölkələrinin səhiyyə sistemlərində tətbiq edilən triyaj sistemi tətbiq ediləcəkdir. Qəbul şöbəsinin bazasında yaradılan təcil yardım bölməsində xəstələrə əl çatan və operativ tibbi xidmətin tətbiq edilməsi nəzərdə tutulmuşdur. Burada həm də xəstəxananın iş yükünün azaldılması və xəstələrin vaxtı-vaxtında müdaxilə edilərək evlərinə göndərilməsi asanlaşacaqdır. Həmçinin ailə həkiminin müayinə və müalicəsindən sonra ixtisaslı tibbi yardıma ehtiyac olarsa, ailə həkimi tərəfindən ixtisaslı həkimə göndəriş verilir. Göndəriş əsasında tibb müəssisəsinə müraciət edən vətəndaş icbari tibbi sığortanın xidmətlər zərfindən yararlana bilir.